Salam olsun. Bu günləri Elvina və Ramilə xanımı vupsk eləyirik. Artıq 6 ayları tamam olub. Minnətdaram ikisinə də bizimlə bir yerdə olduqlarına görə. Yaxşı ki, bura gəlib düşüblər. Nail müəllimə, Anar müəllimə, Yeganə xanıma, burada olan bütün personal heyətinə minnətdarlığımız var və sözü verirəm Ramilə xanıma. Birinci növbədə Nail bəyə minnətdaram ki, gətirib məni bura tanış edib bu gözəl personalla bir yerdə. Anar müəllimə minnətdaram ki, məni qapı açıb öz evinə buraxdığına görə. Yeganə xanıma minnətdaram ki, həmişə mənə dəstək olduğuna görə. Nərmin, bütün personala minnətdaram ki, bu 6 ay ərzində mənə dəstək olublar, məni başa düşüblər. Ən çətin problem olanda mənim yanımda olublar, məni başa düşüblər. Buyurun Elvina xanım. Mən Anar müəllimə minnətdaram ki, qapı açıb mənim üçün ki, sağalma yolunda oldum. Nailə minnətdaram ki, bizi çətin momentdə, yəni bizi bura gətirib. Yeganə xanıma minnətdaram ki, hər zaman bizi başa düşüb. Bütün personala minnətdaram ki, həmişə yanımızda olub. Çox sağ olun. Biz də sizə minnətdarıq.